Benden cazasız benim balama zulüm edildiler. Haber yazmıştım, haber eden istifade edildiler benden, benim balama zulüm edildiler. Eğer bu derman içmişti, getireydi yanıma, deyildi ki ay ana, ay bacı, senin oğlun de be, oğlum şahke bileydim ki niye derman içim. Kanalımıza müraciət edən Bərdə rayon Kərimbəyli kənd sakini Raya Bağrova bildirir ki, onun övladı Şamxal Bağrov 6 fevral 2020-ci il tarixində müəmmalı şəkildə ölüb. Onun ölümünə səbəb olaraq heyvanlara dərman verərkən zəhərlənməsi göstərilsə də ana buna inanmır. Vətəndaşın iddialarına görə Şamxal Bağrovun həyat yoldaşı Gülşən Həsənovanın çalışdığı firmanın sahibi Zamədin Əhmədovla şəxsi münasibətləri olub. Şamxal Bağrov isə dəfələrlə buna etirazını bildirsə də Zamədin Əhmədov tərəfindən fiziki zorakılığa məruz qalıb. Bu iddialar əsasında da Raya Bağrova övladının sözü gedən şəxslər tərəfindən öldürüldüyü qənaətinə gəlib. Vətəndaş aidiyyatı qurumlara yazdığı məktubda bildirir ki, Bərdə rayon hüquq mühafizə orqanları işə obyektiv yanaşmayıb, oğlunun qatilləri hələ də azadlıqdadır və şəxsini onu da öldürərək məsələni örtbasdır edəcəklərini deyirlər. Təfərrüatlar video reportajda. Bugün deməli bu ana bizə müraciət edib və ana iddiaları var və təbii ki ana dediyi sözlərə görə, yazdığı cümlələrə görə məsuliyyəti özü daşıyır. Buna baxmayaraq bizdən kömək istəyir. Ananın son ümid yeri bizi bilib. Məhz sizləri bilib, dəyərli izləyicilərimiz. Ona görə də hər birinizdən videonu bəyənib və yazıb paylaşmanızı xahiş edir. Ana Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, Vice Prezident xanım Mehriban Əliyevəyə, Baş Prokuror Cənab Kamran Əliyevə, Ombudsman xanım Səbinə Əliyevəyə, Millət Vəkili Cənab Zahid Oruca, Milli Məclisin sədri xanım Sahibə Qafarovə, Millət Vəkili Qənirə Paşərevəyə, Bərdə rayon Kərimbəyli kənd sakini Bağırova Raya telefon nömrəsi 050-505-8460 tərəfindən müraciət. Əvvəlcə müraciətin oxuyum, sonra ananı danışdıracaq. Cənab Prezident, hörmətli xanımlar və şəxslər, yazıb sizin nəzərinizə çatdırmaq istəyirəm ki, oğlum Bağırov Şamxal Telmanoğlu 06-02-2020-ci il tarixdə gecə saat 21:40 radələrində müəmmallı şəkildə öldürü və yaxud öldürüldü. Belə ki, oğlum ailəsi ilə fermada işləyirdi. Dəfələrlə oğlum, həyat yoldaşı Həsənova Gülşən Fazil qızının fermanın yiyəsi Əhmədov Zaməddin Əlioğlu ilə münasibətdə olduğunu gördükdə narazılığını bildirmiş, Zaməddin isə oğlumu təqdir etmiş, işgəncələr vermişdir. Hətta özüm də gəlinim Gülşənə Zaməddinlə aralı olmağını, gəlib mənimlə birlikdə yaşamağını təklif etsəm də, o qəti razı olmayaraq Zaməddinlə eşq yaşamışdır. Qeyd etdim ki, Zaməddin oğlu dəfələrlə Zaməddin oğlumu dəfələrlə səbəbsiz döyərək işgəncə vermişdir. Hətta bu barədə oğlum Zaməddin əmsi Ədalətə WhatsApp-la dəfələrlə zəng edərək səs ataraq bildirmişdir. Bildirim ki, Bərdə rayon hüquq mühafizə orqanlarının apardığı araşdırma nəticəsində oğlum Şamxalın ölüm səbəbi kimi zəhərlənmə göstərsə də, sadəcə bu qanun adına rəzalətdir, utanvericidir. Utanverici həm də ona görədir ki, oğlumun qatilləri Zaməddin və Gülşən cütlüyünün gözümün qarşısında əl qollunu sallaya-sallaya gəzib, işlərini oğlumun bağlanan ölüm işini nəzərdə tutaraq 60 min manata bağladıqlarını, əllərində, hazırda əllərində 40 min manat olduğunu, əkdikləri kələmi satışa çıxarandan sonra rayonda, yəni məni öldürüb, Bərdənin hüquq mühafizə orqanlarına 60 min verib, mənim də qadın batıracaqlarını bildirirlər. İndi keçək oğlumun öldürülməsinə. İstintaq oğlumun qatillərindən biri, yəni keçmiş gəlinim olan Gülşəni hüquqi varis kimi tanıyaraq, işdən başda getdi yanaşaraq, məni dəvət etmədən oğlum Şamxalın ölüm işini bağlamışdır. Bu günə qədər oğlumun əsl ölüm səbəbini bilməsəm də, Zaməddin Gülşən cütlüyü kətdə deyir ki, güya oğlum Şamxal Zaməddinin heyvanlarını dərmanlayarkən krayovitin və nasistol dərmanlarla zəhərlənib və nəticədə dünyasını dəyişib. Bu isə inandırıcı deyil və aşağıdakı faktlarla sübut edilir. Birincisi, kriyavin və nastol dərmanları insan öldürə bilməz. Elə qonşu ölkə olan Rusiyada insanlar həmin dərmanı sütə qapıb içirlər ki, məhzə xəstəliyinə xeyirlidir. İkincisi, necə ola bilər ki, bir otaqda oğlum heyvanı dərmanlayır, oğlum ölür, amma heyvanı tutub saxlayan gəlinin köşənə heç nə olur. Üçüncüsü, ümumiyyətcə fevral ayında heyvanların dərmanlanmadığını görəsən niyə istintaq düşünmüyor? Dördüncüsü, istintaqı aparan şəxslər nədənsə mütəxəssis, baytarlıqdan bir həkim dəvət edib maraqlanmıyor ki, adı çəkilən dərmanlar adamı öldürə bilərmi və ya fevral ayında heyvan dərmanlanarmı? Beşincisi, istintaq mənim şikayətlərimi diqqət etmədən, hansı maraqa xidmət edib ki, məni yox, oğlumun ölümündə şübhələndiyim gəlinimi
hüquqi varis kimi tanıyır. 6-cı, hansı maraq olub ki, istintaq Zamətin ilə Gülşənin sevgili olmağını, oğlumun telefon danışıqlarını, həmçinin həmin cütlüyün oğlum Şamxalı dəfələrlə döymələrini, işgəncə vermələrini, əgər dedikləri kimi oğlum dərmandan zəhərlənmişdirsə, niyə təcili yardım çağırılmadığını, 102 xidmətinə vaxtında məlumat verilmədiyini, əgər Zamətin bizim nəsən verilişində dediyi kimi, həkimlər ondan Şamxalı sağaltmaq üçün pul alsalar da, amma hava balonu tapmadılar, iddiasını niyə araşdırmadılar, həmin gecədə olan növbəçi həkimlər və tibb işçilər dindirildi mi? 7-ci, istintaq Zamətinin qaralıq həyatını niyə araşdırılmadı? Nədən Zamətinin əmisi ədalətlə olan problemlərdə diqqət göstərmədi? Əslində suallar çoxdur, sadəcə gözünün ağı qarası olan bir oğlu itirən ana üçün bunları qeyd etmək olduqca çətindir. Mən bir mənalı şəkildə bildirirəm ki, oğlum Şamxalı gözümün qarşısında bu gündə ərarvat kimi yaşayan Zamətin Gülşən cütlüyü öldürmüş və sonra da ağzına həmin dərmanlardan tökərək işi bağlatdırmışdır. Cənab Prezident, hörmətli şəxslər və xanımlar, bütün bunları nəzərə alaraq sizə yalvarıram və kömək istəyirəm. Nəzərə alın ki, ahıl qadınam, həyat yoldaşım ruhu əsəb xəstədir. Bir oğlum var idi, o da Zamətin Gülşən cütlüyünün sevgisinə qurban getdi. Oğlum Şamxalın qəbrüstü abidəsini belə götürməmişəm, yəni məzardaşı qoymamışsınız. Çünki Şamxalın ölüm səbəbi mənə müəmmalıdır və ona görə də sizlərə yalvararaq xahiş edirəm və mənim iştirakımla oğlumun məzarı açılaraq ekshumasiya olunsun. İşin istintaqı ləv olunaraq yenidən başlansın. Yuxarıda qeyd etdiyim və hələlik istintaq sirrinə görə qeyd etmədiyim suallar tam araşdırılsın. Oğluma məxsus olan mobil nömrə, həmçinin Zamətin istifadəsinə olan mobil nömrə, giriş çıxış zəngləri, WhatsApp danışıqları, yazışmalar, SMS-lər tam araşdırılsın. İstintaq məni hüquqi varis kimi tanısın. Öncədən sizə təşəkkür edirəm və inanıram ki, gözyaşlı qalan ananın şikayətinə tezilə baxıb köməklik edəcəksiniz. Siz deyirsiniz ki, sizin oğlunuz öldürülüb. Hə, mənim oğlum öldürülübdür. Mənim oğlumu öldürüblər. Meşim oradadır, saat 7-dən gəlmişim morun qabağına. Heç məndən soruşmurlar ki, ay ana, sənin oğlundan ekspert götürək götürmür. Bütün onun orqanlarının hamısını yığdırdı. 8 banka gedir, 8 banka nə gibi. Mən elə bilirdim ki, gözünü çağırdırlar, beynini götürürlər, bütün çalatısını yığdırlar. Məndən cazasız, mənim balama zülüm ediblər. Mənim balama zülüm edir, sizdən xahiş edirəm, yalvarıram. Ayağınızın altında ölüm, sizə qurban olum. Mənim balamı kömək edin, bana həmdən edin, bana kömək edin. Sizdən kömək istəyirəm, xahiş edirəm. Ayaqlar güzür atdım. Prokurordan da kömək istəyirəm, Cənab Prezident İlham Əliyevdən də, onun birinci xanımından da kömək istəyirəm. Bana kömək edin, xahiş edirəm, heç kəsim yoxdur. Kimsəsiz bir adamam, yetim adamam, xahiş edirəm, sizə qurban olun, bana kömək edin, həm demin. Mənim balamı qanlı yerdə qoymayın, xahiş edirəm, ekspert gətirin, ekspert götürün, onun... Yəni, deyirsiniz, sizin iştirakınızda təsən qəbir qazılsın, istintaq qaparılsın. İstintaq qaparılsın ki, görün balamın dərdi nədir, mənim balamın zahmətdir. Belə Gülşən zahmətdirə döydürüb də ondan sonra da buna dərman veriblər. Özü də canavar dərmanı veriblər. Onun astolla öləsin uşaq deyədir. Görün, onun nə qəbəl uşaqdır. Əli də onun yanında olubdur. Zahmətdirin qardaşı oğlu Əli onun yanında olubdur. O gəlib danışdı ki, belə hadisə yerinə heç bana demirlər. Heç Gülşən bana demək istəmirdi, Zamədin arvadı zorla məcbur edib ki, anasına zəng gəlir, anasına deyilər. Məcbur edib, gecə saat 1-də bana zəng gəlir ki, oğlum komuya çıxıbdır. Mən də gecə gələ bilmədim, imkanım olmadı. Avar yazışmışdım, avar edən istifadə elədilər məndən, mənim balamı zülümlə öldürdülər. Əgər bu dərman içmişdə, gətirəydi yanıma, deyirdi ki, ay ana, ay bacı, sənin oğlun da bəyə, oğlum sağkə biləydim ki, niyə dərman içib? Nəyə görə dərman içib? Bunlar əlbir olublar, mənim oğlumu öldürüblər. Örmətli Kamran Əliyevə, müraciət etsin ki, sizin qəbir qazılsın, oğlunuz ekvasiya olunsun, istintaq təzdən aparılsın, ekspertizə təyin olub ki, aparılsın. Hə, ekspert, hə, qadam, hə. Təzənə qəbir açılsın, istintaq gəlsin. Nə bilim, dilim də çömürəyim, nə deyim, qəbrini açdınar, istintaq götürsün, təzənən ekspert götürsünlər, mənim də bilim ki, oğlum nə səbəbdən öldü, nə öldürdülər, nə görə öldürdülər.